Masallı rayonunda yerleşen adı ailəvi istirahat mərkəzi kimi reklamları ilə insanları cəlb edən Viləş Hotel, Masallı Hotel, Nağıl Dünyası və bu kimi obyektlərin fəaliyyəti ciddi narazılığa səbəb olub. İş adamı Əhməd adlı şəxsə məxsus olan Masallı Hotel restoranı Masallının Qəriblər kəndində yerləşir. Əhmədə məxsus restoran Talış meşələrində yerləşir və təbiəti məhv etməklə yeni ərazilər zəbt etməkdədir. Kənd insanlarının şikayətlərinə məhəl qoymayan Əhmədin deyilənə görə çox hörmətli bağban dayısı da var. Qardaşının adı ilə hamını hədələyən Əhməd müəllim hazırda meşədə yeni əraziləri zəbt etməklə ağacların soyqırımını təşkil etməkdədir. Masallı Hoteldə çalışan işçilərin müqaviləsiz əməklərinin istismar edilməsi, vergi yayınmaları, əxlaqsızlıq və bu kimi özbaşınalıqlar Əhməd müəllimə böyük gəlir gətirməkdədir. Yeri gələndə qonaqlarını təhqir etməkdən də çəkinməyən Əhməd növbəti qədəbəy hadisələrinin oxşarını Masallıda yaratmaqdadır. Bu barədə növbəti materialda. Reallıq TV-yə daxil olan digər məlumatda Viləş Hotelin sahibi Hacı Ramazan Zeynalovdur. Əslində çoxları mediada bu adı narkobaran Hacı Mazan kimi xatırlayır. Lakin biz bu barədə məlumatsızıq. Viləş Hotel sahibi də oxşar qanunsuzluqları etməklə özünə nifrət qazanmaqdadır. Bu məkana təşrif buyuranlar sadə menyudan belə şikayət edir, qiymətlərin şişirdildiyini qeyd edirlər. Hacı Mazan Masallı təbiətinin bu təbiəti bəzəyən ağacları, yaşıllıqları məhv etməklə də ad çıxarıb. Xatırladaq ki, Hacı Mazanın oğlu Bayram Zeynalov Axsuda yerləşən qeydiyyat və imtahan şöbəsinin rəisidir. Rüşvətxorluğu ilə bağlı olunan şikayətlərə növbəti materialda aydınlıq gətirəcəyik.